Çox sayda insanı narahat edən və hərəkət məhdudluğuna səbəb olan ağrılar. Bu dəfəki verilişimizdə boyun və çiyin ağrılarının fizioterapiya və rehabilitasiyasından danışacağıq. Müasir avadanlıqlar və peşəkarların çalışdığı bioloji təbabət klinikasına müraciət etməklə xəstəliklərinizə son qoya bilərsiniz. Nail bizləyiciləri yaşama gözəldir efirinə başlayır. Bugün studiyamızda bioloji təbabət klinikasının dəyərli mütəxəssisi qonaq olacaq. İlk olaraq boyun ağrılarından və çiyin ağrılarından danışacağıq. Eyni zamanda verilişimizin ikinci hissəsində biz mövzumuzu dəyişəcəyik limfostaz probleminə, limfa sisteminin probleminə və Azərbaycanda ilk bu sahə üzrə mütəxəssis olan həkimimiz studiyamızın qonağıdır. Adətən insanlar limfa sistemində çox ciddi problemlər yaşayır, bunun şikayətlərini orqanizmində müxtəlif cür görür, amma bunun müalicəsi olduğunu, necə yanaşmalı olduğunu bilmirlər. Ümumiyyətlə, limfa sistemi, damar sistemi qədər insanların çox incəlik və zərifliklə yanaşacağı bir sistemdir. Doktorumuz özü bütün bunlar barəsində danışacaq. Suallarınız varsa, sizi eşitməyə hazırıq. Hər yerdən bizi rahatlıqla yığa bilərsiniz. Zənglərimiz üçün heç bir ödəniş tələb olunmur. Limfostaz dekonjestiv müalicəsi uzmanı, cinsi sağlamlıq fizioterapevti Günel Nəsibova, Süleyman Dəmirəl Universitetini fizioterapiya və rehabilitologiya üzrə bitirib. Amerika Limfostaz Akademiyasında təhsil alıb və Beynəlxalq Limfostaz Xəstəliyi Dekonjestiv Müalicəsi uzmanı adını qazanıb. Cinsi sağlamlıq, alternativ tibb üzrə də təhsil alıb. Akupunktura, kineziyateyp, pilates, serebral iflicin müayinə və müalicəsi, qadın və kişi sağlamlığı, sidik qaçırma problemi, nevroloji rehabilitasiya üzrə kurslar keçib. Bir müddət Türkiyənin İstanbul, Kahramanmaraş və Van şəhərlərində çalışıb. Deməli, efirdən öncə doktorumuzla söhbət elədik. Həmişə efir öncəsi bir müzakirəmiz olur. Gəlin, doktor, siz mulyajınızın yanında dayanın. Doktorumuz dedi ki, öz aramızda, yəni həkimlərimiz öyrəndiyimiz müddətdə bunu Osman deyirikmiş, adı varmış. Neçə illik efir yoldaşımın adını hələ indi öyrənirəm. Osmanmış adı. Tamaşaçımıza da təqdim eləyim. Doktor, mulyajımız sizə kömək eləyəcək bugün belə də izah vermək üçün. Boyun və çiyin problemlərindən danışacaq. O qədər həssas bir mövzudur ki, çox insan əziyyət çəkdiyi bir nahiyyədir. Bu, aldığımız travmalara da bağlı ola bilir. Evdə etdiyimiz səhvlərə görə də ola bilir. Məsələn, xanımlar ağırlıq qaldırmağı sevirlər. Ya da ki, nə bilim, xəstə insanlara baxan, bilmirəm, bir yanaşı sistem xəstəliyi olanlar, yəni hardasa bir yerdə bir səbəb tapıb bu ağrılar ortaya çıxır. Mütəxəssisimiz nə deyir? Xoş gəldiniz. Bəli, Sona xanım, xoş gördük. Bizi ekran qarşısında izləyən bütün tamaşaçılarımızda salamlayıram Osmanla bərabər. Bugün Osman üzərində göstərəcəm. Os kəmik anlamında, men isə kəmik adam, sümükdən adam deməkdir. Siz təqdim etdiniz məndə. Yəni, bildiyimiz Osman deyil. Bəli, bildiyimiz Osman deyil. Latıncada tərcümədədir. Bugünkü problemimiz əsas olan daha çox insanlarda yaş qrubu, belə deyim, 15-16 və daha iləri yaşlara uzun müddətli olaraq boyun, çiyin, kürək ağrıları fərqi yoxdur. Hər şəkildə görülür yaş qruplarında və bundan başqa özəlliklə yay mevsimində soyuqdan buz bir şeylər içdiyimiz zaman, tükətdiyildiyi zaman və ya klima, kondisioner, yel çəkər, bəli, o şəkildə olduğunda bütün hər kəs görürük ki, əlini ya bu tərəf omuzun üstünə, sağ-sol fərqi yox, daha çox sağ tərəfdə olur. Çünki insanların çoxunda sağ dominant olduğu üçün sağ tərəf əzələ qruplarındakı gərginlik daha fazla olur. Bundan dolayı da tutulmalar, boyun ağrıları, çiyin ağrıları, kürək ağrılarının biz çoxunu daha çox sağ tərəfimizdə hiss etmiş oluruq. Boyun ağrısının bir sürü səbəbi var. Bütün çox xroniki xəstəlikləri, sinir ucu problemləri, sinir problemləri, ortopedik travmaya bağlı və s. kimi durumları misal göstərə bilərik. Həm də doktor kanserini çox gözəl vurguladı. Son dövrlərdə hətta insanlar gecə yatıb necə varsa elə səhər oyananlar da var, boyun tərpənmir.
Yani o formada kalın. Aynen, boyun. Boyun postürü çok önemlidir. Çünkü evet, boyun o kadar karmaşık bir yapıya sahiptir ki burada bir sürü sinirlerimiz geçir, arteriyal damarlar geçir ve fegerelerimizin arasında bunlar bazen sıkışıp kalırlar. Boyun tek funksiyası başın sağa sola hareketi değil, öne doğru geriye doğru hareketi değil. Bundan başka boyundan bir sürü sinirlerimizin dağılımı olur. Ondan əlavə arteriyalar damarlarımızı yerleşir. Mesela sıkışması olduğu zaman sinir kökü sıxışmalarında bu sefer omuz bölgəsinə, çiyin bölgəsinə, kürək nahiyəsinə və qola, barmaqlara qədər ağrı və karıncalanma, uyuşma hissi də yayılmış olur. Bizə daha çox xəstələr necə müraciət edirlər? Gəldikləri zaman zaten bir insanın o diskomfortundan bəlli olur ki, genəldə boyunda tutulma var və ya belində tutulma var kimisindən, ayaqlarında tutulma və s. var. Xəstəyi aldığımız zaman ilk öncə anamnez raporunu incələmiş oluruq ki, onun bizə vermiş olduğu o rapor üzerinden tedavisini yapmak için. Bize hastalar hemşe bunu deyirler. Doktor, seher demiş olduğunuz kimi siz de qeyd etdiniz. Oyandığım zaman boynum tutulur, boynumu hareket ettirə bilmirəm. Veyahut da mən bugün hər hansı bir iş eləmişəm, ha, oranı istizə tutmuşam, soyuq heç bir şey qəbul etməmişəm vesaire kimisindən. Ama boynumda ve çinimde həmişə devam edən ağrılarım olur, səbəbini bilmirəm. İsti bir şeyler koyduğum zaman keçir, ama sonrasında bu ağrılarım soyuq olduğu zaman, bir külək əsdiyi zaman şiddetli bir şekilde devam edir. Elə devam edir ki... Hatta bəzən havanın dəyişməsinə belə bağlı olur doktor, biraz hava sərinlədi mi? Bu özü də bir başqa cür başqa yenə təsir etməyə başlayır. Təsir etməyə başlayır, bəli. Boyun ağrıları genelde sinir kökünə yuxarı istiqamətdə bası uyguladığı üçün bu sefer dişlerde sıxılma durumu olur, çənə yapısında sıxılma olur. İnsan daha çox bu mandibula və maksila kəmiklərimizdə, çənə sümükləridir, orada daha çox ağrı hiss etməyə başlayır. Bu sefer gicgaha da vurmuş olur bu ağrılar ki, tək boyunla yetərli qalmır. Hatta elə boyun ağrıları olur ki, bunlar bel tərəfdən ayaqlara qədər, arxa ağrı verməyə başlayırlar. Bundan əlavə bunu qeyd edə bilərəm ki, az önce de qeyd etmiş olduğum kimi karmaşık bir yapıya sahip olduğu için değerlendirmeler sonucunda hastanın durumunun boyun ağrısı olduğunu, baş ağrısı olduğunu, bazen baş ağrısıyla boyun ağrısı da karıştırılır. Demiş olduğum kimi boyun ağrısı gicgahlara vurup necə rahatsız edirsə xəstənin, dişlerin sıxılması durumu, çənənin rahatsız edirsə baş ağrıları da eyni etkileri göstərir. Ancaq ayrıcı birkaç faktörümüz vardır, birkaç testler vardır ki, onlar sayesinde boyun ağrısı olduğunu mu, baş ağrısı olduğunu mu biz müəyyən edə bilirik. Məsələn, miqrenin əziyyət çəkdiyini bilən çox insanın əslində boynunda problem var. Boynunda da yani problem. Boyun, o sizin dediyiniz çiyin nahiyəsində olan o mürəkkəb əzələ qrupu ki var orada, bir hər hansı birində bir problem bəli yaranırsa... Bəli, miqren de etkilenmiş olur. Zaten miqreni tetikleyen faktörler bir iki günümüzde sesler, maşın signal sesleri, yüksek ses, ışık, su vesaire kimisinden bol sebep sayabilir demiş olduğumuz kimi. Ve boyunda bir sürü kas grupları var. Hem ince kas grupları, küçük kas grupları, hem de geniş kas grupları ki bunlar trapez, trapezin üst parçası, orta parçası, arka parçası kimisinden. Ve burada herhangi bir fasiyal gelme olarsa da kaslar əzəllərdə sertleşme durumu olarsa da bu sefer sıxılmaya maruz kalır hemen hisse. Boyun ve çiyin nahiyesi kısalmış, kulak ve çiyin mesafesi olur. Bu sefer hasteden çiyinini, kulağını çiyinine yakınlaştırmasını istediğimiz zaman haste bu hareket etmede zorluk çekir. Minimal 1-2 derece ancak çevirebilir. Veyahut da hasteden istedik ki... Normalde çatmalıdır mı bura? Normalde bu şekilde olması lazımdır. Maksimal derecede 15-20 derece arasında olur. Ve çevirme derecesi ise tam orta hattan akromiyana doğru olması lazımdı şey klavikulanın uç sahəsində. Demek ki insanlar bunu eləyə bilmirlər. Bəli, bunu eləyə bilmir. 45 derece çevirmə hareketini etmədə zorluk çəkirlər. Zaten sujetimizdə də göstərə bilərik, dəyərləndirmiş olduğum bir xəstədə vardı xanım xəstəmizdə. Həm orada müayinə metodları, həm müalicə metodları. Mən istəyərdim dərhal müalicəsinə keçək, çünki bu mövzuda insanların müalicəsi var mı deyə düşündükləri nöqtələr çoxdur. Necə müalicəsi aparılır? Belə deyim, bioloji təbabətdə müalicə usulları klassik təbabətdən daha fərqlidir. Ve istifadə etmiş olduğumuz biz xəstə gəldiyi zaman onu dəyərləndirdiyimizdə sadəcə hasta orqana odaklanmırıq. Xəstəni vahid bir organizm şəklində düşündüyümüzə görə onun bütün təpədən tırnağa kadar dəyərləndirməsi yapıldıqdan sonra bioloji təbabətin alman preparatlarından istifadə edirik. Bundan başqa xəstə müayinəsi bitdikdən sonra müalicəsinə yer qərar verdiyimiz andan itibarən drenaj detoksiyası həyata keçirilir bu xəstə
hastalıkta bütün beden önce organizm maddelerden önce temizlenmesi lazımdı. Bunlar kimyasal radikallardır, toksik maddelerdir, zararlı kimyasallar. Necə ki biz deyək ki məsələn ortalama bir yaş grubu götürək 30 yaşında bir şəxs 30 yaşına qədər necə yiyib içirsə də və qan təmizlənməsi, vücud ümumi drenajı getmirsə də bu insanda qanın tərkibində müxtəlif şəkildə zərərli toksik maddələr yerləşmiş olacaq, kimyasal radikallar yerləşmiş olacaq və bu durumda ilerleyen zamanda xroniki xəstəliklər gətirib çıxaracaq. Doktor, çox maraqlıdır. Ekranda gördüyümüz o görüntülərə bir qədər siz aydınlıq gətirməyinizi istəyirəm. Mən orada gördüm ki, biopunktur bir yerə yox, bədənin müxtəlif nahiyələrinə ümumi tətbiq olunur. Bəli, biz normalda homosiniatriya üsullarından istifadə edirik ki, bunlar vücudumuzda meridian nöqtələrimiz, akupunktur nöqtələrimiz var ki, onlara iqloterapiya akupunktur uygulandığı zaman bu metodlar biopunktur uygulandığı şəkildə hastada ağrısında anında %50, %30, %70 azalma şəklində belə bir sonuç almaq olur. Burada görmüş olduğunuz akupunkturdur, vücudun meridian nöqtələrinə uygulanır ki, bunlar demək olar ki, vestibülər sinir sıxışmalarından qaynaqlanan durumlar olur. Baş dönməsi, qulaq çınlaması və ya xəstə deyir ki, gün içərisində sanki qulağımda uğultu gibi bir dönmək olur. Baş dönməsi o qədər təhlükəli bir durumdur ki, bu səfər xəstə daha çox qorxur. Günlük yaşam aktivitələri etkilənmiş olur. Çünki anidən hərəkət etdiyi zaman və ya oturduğu yerdə belə baş dönməsi ola bilər. Tək hərəkətə bağlı bir durum deyil bu. Burada da aynı akupunktur nöqtələrinə görmüş olduğumuz kimi akupunktur iğneleri uygulanır. Genelde yara iyileşmesini sağaltdığı üçün biz daha çox bu metodlardan istifadə edirik və yanaşma üsulumuz klasik tibbə görə biraz daha fərqlidir. Daha təbii, doğal alman preparatlarından istifadə olunur bioloji təbabət klinikasında və xəstələrimizin geri dönüşümləri, olumlu geri dönüşümlərimiz çox daha yüksəkdir. Səbəb nədir? Çünki biz ilk öncə demiş olduğum kimi qeyd etmiş olduğum kimi vahid bir orqanizm kimi baxırıq. Sadəcə o nöqtəyə odaklanmırıq. Bütöv bir şəkildə götürərək bunlardan aynən. Burada biopunktura uygulamamızdır. Görürsünüz ekranlarda da. Bu biopunktura aynən hemosiniatriya üsullarından vücudun meridian və akupunktur nöqtələrinə uygulanır. Böyük oranda başarı sağlamışız demək olar ki, bu yöntəmlərinə, bu metodlardan. Bundan başqa çiyin ağrılarından da danışmaq istəyirəm. Çünki boyun ağrısını demiş olduğum kimi bir sürü səbəbləri var və bunları saydım. Bəzi durumlarda xəstələr bel arxa hissələrində bu şəkildə çevirim. Çevirin. Arxa olsun. Tərəfində aynən. Daha çox bu vertebraların arxasında, orta hissələrində ağrı hiss edirlər və skapula demiş olduğumuz iki kürək kəminin arasında müəyyən nöqtələri olur ki, orada daha çox şiddətli ağrının olduğunu və bu ağrının həm qola, həm boyuna yayıldığından bahs edirlər. Bu kimi durumlarda bəzən ürək ağrısı filan kimi ürək ağrısı və s. kimi olur. Biz normalda bunları bilmək üçün lak testi vardır. Bu rotator kaf yırtıqlarının supraspinatus, infraspinatus, subscapularis və s. kimi 4 kas qrubunun birləşməsindən olan yırtıqlardır. Bu necə olur? Gün içərisində ağır yükləmə sırasında, ağır əşya qaldırdığımızda və bunu impingement sendromu da eşlik edir və impingement kimi sendromlar nə olur? Baş üst aktivitələrdə çalışan insanlara daha fazla olur. Gün içərisində diskomfort, ağır yük daşıyanlarda və yaxud da özümü zorlayanlar, özellikle ev xanımlarımızda daha çox bu problemlər görünür. Ev işlərindən kaynaqlı. Bu səfər testlərimiz vardır. Həm klinikamızda göstərmiş olduğumuz, apardığımız testlər, həm də bizim manuel olaraq manuel şəkildə yapmış olduğumuz testlərimizdir. Mən bunu Osman üzərində göstərmək istəyirəm. Göstərin. Hasta geldiği zaman test necə olur? Əvvəlcə 90 dərəcə vücuddan uzaqlaşdırmasını, abduksiyon şəklinə gətirməsi istənir qolun. Hasta bu şəkildə gətirir və biz burada əlimizi çəkirik. Əgər hasta havada bu şəkildə yer çəkiminə qarşı qolunu tuta bilmirsə də, qolu gövdəsinin yanına düşürsə, biz bu səfər rotator kaf yırtığının olduğunu deyirik və bu lak testi olaraq keçir. Bunu xəstələr özləri çox basit bir testdir. Evdə test edə bilərlər. Zaten gəldikləri zaman da o şikayətlə gəlirlər ki, doktor qolumu qaldıra bilmirəm. Qaldırdığım zaman düşür, qolumda gücü yoxdur, qüvvət yoxdur və ağrı verməyə başlayır. Doktor, nə ilə bunu üzə çıxarırsınız? Bir testləriniz var özünüzün etdiyiniz, başqa bəli, məsələn, ondan başqa Stuttgart testi var. O testlərdə də 90 dərəcə yenə vücuddan uzaqlaşır. Pasiv şəkildə xəstə yatmış halda olur, yəni yatış pozisyonunda və sırt üstü yatış daha çoxdur, elə mi? Müayinə daha çoxdur, bəli. Müayinəyə uyğun da bioloji təbabətin preparatlarından istifadə olunur ki, qeyd etmiş olduğum kimi xəstələrdə
%70, hatta anında %50 ağrılarında, günlük yaşam aktivitelerində, funksional kısıtlıklarda %50 sağalma olur, iyileşme olur. Bundan başqa daha çox özellikle mevsim dəyişikliklərində şikayet olunan ağrılardan, yenə boyun nahiyəsi, kürək nahiyəmizdə olan astroxandroz durumlarından bahsedeceğim. Bu necə olur? Zaten demiş olduğum kimi, xəstə astroxandroz öyle durduq yerə yaranan bir durum deyil ki, mən yatdım, qalxdım, məndə bu durum oldu. Bu şəkildə başımı çevirə bilmirəm, boynumda şiddətli ağrım var. Xeyr. Altında yatan kronik hər hansı bir nədən ola bilər, tetikləyən faktor ola bilər. Bunlara soyuq dəymələr, demiş olduğumuz kimi yay aylarında açılan klimalar və qış aylarında havanın mevsim dəyişiklikləri. Onun dışında sinirin, miyelin qişasındakı olan problemləri misal göstərə bilərik. Bu kimi durumlarda zaten boyuna sıxışma verir. Arterələrdə, sinir köklərində sıxışma olur. Xəstə gəldiyi zaman zaten biz soruruq. Barmaqlarımızdan özelliklə bunu bilmək olur. Diyelim ki, hasta baş barmağında hər zaman uyuşma olduğunu, karıncalanma durumunun olduğunu bize deyirse, bu zaman biz zaten bilirik ki hastanın 7. boyun fəqərəsində sıxışma var ki, bu şekilde durumlardan bahsedir. Orta barmaq 7. fəqərənin olduğunu gösterir. Küçük 5. barmağımızda uyuşma, karıncalanma olduğu zaman 8. fəqərədə bu durumun disklər arasında mesafe darlığının olduğunu, tıtıklaşman olduğunu bize gösterir. Bundan əlavə demiş olduğumuz kimi kas grupları altında vücudumuzun en büyük kası, Osmanımızı çevirək. Çevirin. Böyük bir şekilde kapsayan, bu maket skelet maketi olduğu için burada göstermek olmur. O özellikle kas əzələ gruplarını göstermiş olduğu maketlere daha yaxşı görünür. Ben sadece elimle göstermeye çalışacağım. Böyük bir kas grubumuz vardır. Buna muscus latis, simus dorsi deyirik. Ve onun altında bir sürü küçük kaslarımız yatır. Arka tarafta pektoral kas gruplarımız vardır. Ön tarafta romboid kaslarımız vardır. Ağrıya bağlı olarak insanlarda vücut değişikliği, postür değişikliği de olur. Bunlar necə olur? Ağrı olduğu zaman bu sefer xəstə iki qat yürümeye başlayır. Aha. Veya boyun ağrı olduğu zaman boyunu sağa sola çevirebilmir ki, yox sağa sola qalsın, mən çevirdiğim zaman ağrının şiddeti artmış olur. Bu zaman zaten omurilikdə bir düzləşmə var. Postürdə bir yanlış, kötü postür demiş olduğumuz bir tabir var bizim terimi olarak. Aha. Kötü postür zaten bir kere kötüdür. Etkilenmiş şekildedir. Bu sefer ne olur? Biz diğer ekstremitelere bel üstünü daha çok yük mindirmiş olarak bu durumu daha fazla açığa çıkartmaya çalışırıq. Bundan əlavə qeyd etmiş olduğum kimi romboid kas grupları, pektoral kas grupları, vücudun ön ve arka kürek, sine kas gruplarında sıxışma olur. Sıxışmaya bağlı klavikula demiş olduğumuz her iki tərəfli kəmiklərdə ağrılar, sızılar hissetmeye etməyə başlayırıq bu səfər və bu ağrı sızı çiyin, omuz sümüklərimizə də atmış olur. Nə olur? Gün içərisində qolu qaldıra bilməmə, hərəkət edə bilməmə və s. kimi diskomfort görüntülər olur. Demiş olduğum kimi hasta geldiği zaman biz onu tek organa göre yok, ümumilikte değerlendirmiş oluruq ki, çünkü bu kadar saymış olduğum şeyler sadece boyun ağrısından yeterli kalmır. Ayaklara ağrı verir, bel sırtına ağrı verir, kollara sızlama olur, uyuşma, karıncalanma vesaire kimi durumlar olur. Bu şekilde traksiyon cihazına hastamız bağlanıbdı burada, sinirde sıxışma olduğuna göre. Fəqərlər arası dartma açma işlemidir. Bəli, dartma demiş oldu. Aynen. Ama normal adı traksiyon olarak geçir. Traksiyon cihazıdır. Müəyyən dərəcələrlə fəqərə arasındaki o daralmış, sıxılmış məsafəni açmaq üçün istifadə olunan bir cihazdır. Və müsbət nəticələr, pozitiv geri dönüşlər çox fazla olur. Bu şəkildə bundan əlavə bioloji təbabətin preparatlarından, Alman preparatlarından da yanaşı müalicə sularından da istifadə edirik. Bundan əlavə qeyd etmiş olduğum kimi sinir ağrıları, kürek ağrısı, baş ağrısı, gün içerisinde yüz əzələrimizi, mimik əzələrini bile etkilediği için insan yüzünde mimik əzələr o kadar gergin ve kasılmış pozisyonda olur ki, bu sefer yüzde görmüş olduğunuz gibi göz etrafında kas ayakları demiş olduğumuz o qırışlar əmələ gəlir, gözümüz sıxırıq çünkü acıdan dayanabilmirik. Ondan əlavə alın nahiyemizde qırışlar əmələ gəlir ve bu da ne olur? Ağrılar bizim erken yaşlanmamıza səbəb olur. Erken yaşlanma səbəbinə gətirib çıxarır. Doktor, çok özür istedim. Kısa bir fasulye
fasiləmiz olacaq. Fasilənin ardından davam eləyəcəyik. Tamaşaçımıza bir daha vurğulamaq istəyirəm. Bugün biz Bioloji Təbabət Klinikasının dəyərli mütəxəssisi ilə studiyamızda müzakirə aparırıq. Öncə ilə boyun və çiyin ağrılarından başladıq. Bunun səbəbləri eyni zamanda Bioloji Təbabət Klinikasında özünə məxsus müalicə metodları ilə necə aparılır? Bundan danışırıq. Bilirsiniz ki, Bioloji Təbabət Klinikası öz yanaşmaları ilə çox fərqlənir klinikalardan. Qısa bir fasilə sonra yenə davam eləyəcəyik. Hər həftənin 1-ci, 2-ci, 5-ci günləri Bakı Bioloji Təbabət Klinikasının həkim briqadası Masallı filialına gedir. Nevropatoloq, hepatoloq, revmatoloq, gastroenteroloq, ginekoloq, pediatr, oftalmoloqlardan ibarət həkimlər Masallı Bioloji Təbabət Klinikasında pasientlərin qəbuluna həyata keçirirlər. Təkcə Masalldan deyil, ətraf bölgələrdən də yazılaraq qəbula gələ bilərsiniz. Burada ən müasir tibbi avadanlıqlar eyni zamanda maqnit rezonans tomoqrafiya cərrahiyyə şöbəsi tamlığı ilə fəaliyyət göstərir. Klinikada tətbiq edilən naftalan və Naxçıvan duzu da bölgə üçün ilk terapiya metodlarındandır. Bioloji Təbabət Klinikası bu şəraiti siz sağlamlığınızın qeydinə daha rahat qala bilərsiniz deyə sizin üçün yaradır. Eyni zamanda təcili tibbi yardımından da istifadə edə bilərsiniz. Çağırış üçün 05-311-0303 nömrəsini yığa bilərsiniz. Ümumilikdə klinikaya qəbula gəlmək üçün hər hansı problemlərinizlə bağlı dərindən maraqlanmaq üçün 025-215-5089-215-5538 055-532-89-88 nömrəsini yığmaqla daha ətraflı məlumat əldə edə bilərsiniz. Əgər paytaxtdan Masallı Bioloji Təbabət Klinikasına müalicəyə getməli olacaqsınızsa, maşınla da təmin olunacaqsınız. Bu da klinikanın hesabına həyata keçiriləcək. Və bilirsiniz ki, Masallı Bioloji Təbabət Klinikası dəyərli mütəxəssisləri özünə cəlb etməkdə davam eləyir. Hal-hazırda orada iki gözəl uzman cərrah çalışmaqdadır. Bilirsiniz, studiyamıza da dəvət eləmişdik, cərrahlarımızla tanış olmuşduz və ətraflı məlumat vermişdik sizə bu barədə. Doktor Zümrüd Əliyeva və doktor Ayxan Abbasov hal-hazırda həmin klinikada fəaliyyət göstərirlər. Hansı problemlərlə bağlı müraciət edə bilərsiniz? Mədə bağırsaq sistemi xəstəlikləri, mədə və yoğun bağırsağın polipləri, hemoroid, öd kisəsi və öd yollarının xəstəlikləri, öd daşı xəstəliyi, diafraqma, yırtığı qalxana bənzər vəzinin xəstəlikləri, yəni el arasında zob kimi tanınan problemin istənilən cərrahi müdaxiləsi ilə bağlı buyura bilərsiniz. Bilirsiniz, klinika bir çox gözəl mütəxəssislərini efirə gətirir, sizə təqdim eləyir. Biz də onlarla müxtəlif tibbi mövzular ətrafında müzakirələr aparırıq. Cərrahi şöbəsi dedikdə təkcə elə düşünmürük ki, burada yalnız 2 ümumi cərrah çalışır, başqa heç kəs yoxdur. Travmatoloji sahədədə, neyro cərrahiyyədə də istənilən problemlərinizlə bağlı gözəl cərrahlar var. Hətta ehtiyac olarsa Bakıdan ezam olunacaqlar. O cərrahlar gəlib orada yerindəcə əməliyyatları həyata keçirəcəklər. Sizin hər hansı bir probleminiz varsa artıq heç paytaxta gəlməyə də ehtiyac yoxdur. Çünki biz bunu dəfələrlə demişik bölgələrimizdə, xüsusilə də bugün Masallı Bioloji Təbabət Klinikasından danışırıq. Masallı və Masallı ətrafı bölgələrdən insanlar rahatlıqla bu filiala gələrək, bu klinikaya gələrək, artıq mən buna filial demək istəmirəm, çünki böyük bir mərkəzdir, böyük bir klinikadan söhbət gedir. Ekranda da görürsüz, çox möhtəşəm bir klinika orada fəaliyyət göstərir və bütün tibbi avadanlıqları ən müasir standartlara cavab verən cihazlardır ki, siz problemlərinizi və səhhətinizin problemlərini rahatlıqla aradan qaldıra biləsiniz. Buradan rəhbərliyinə və kollektivinə təşəkkürümüzü çatdırırıq və peşə uğurları arzu edirik hər birinə. Bugün studiyamızda doktorumuzla birlikdə danışdığımız mövzular ki var, çox önəmlidir. Son dövrlər insanların ən çox əziyyət çəkdiyi mövzulardır. Limfostaz problemi ilə davam eləyəcəyik, limfa sisteminin problemləri ilə davam eləyəcəyik. Doktorumuzun ən çox uzmanlıq alanıdır belə deyək. Və Azərbaycanda İlk mütəxəssisdir ki, bu sahə üzrə ixtisaslaşıb. Limfa sistemi ilə bağlı çox insanlar əziyyət çəkirlər və bunun əlamətlərinin də heç limfa sisteminin problemindən qaynaqlandığını və bunun müalicə olunmalı olduğunu bilmirlər. Buyurun, doktor. Bəli, limfa sistemi həm yapı olaraq qarışıqdır, həm də ki, çox sadə bir sistemdir. Amma daha çox günümüzdə çox fazla anlaşılmaması, hani çətin olduğuna görə biraz daha zor tətbiqi uygulanır və özəlliklə Azərbaycan, Türkiyə, hani bu ölkələr, daha doğrusu Amerikadan sonra, Almaniyadan sonra bu yöndə təhsil almağa daha çox həvəsli olan ölkələr siyahısında gedir hal-hazırda və məndə də bu maraq ondan doğrulmuşdu ki, Azərbaycanda mütəxəssis olmadığına görə maraqlı bir sahədir. Amerika Limfostaz Akademiyasında eğitim almışam, lenf studiyasında. Limfostaz nədir, nə səbəblərlə yaranır, müalicəsi, metodları necə olur, hər yaş qrubunda eyni midir, farklı mıdır, yəni bunlar haqqında məlumat verəcək. Doktor, gəlin biz balaca yaşlardan başlayaq. Bir valideyn olaraq mənə də maraqlıdır. Məsələn, uşaq yaşlarından anaların, uşaqların məsələn boynunda, bədəninin müxtəlif nahiyyələrində
sahələrində gördükləri o şişkinliklər ki var. Bəzən buna balaca düyünlər, balaca şişlər, müxtəlif cür valideynlər ad verirlər. Buna nə dərəcədə diqqətli olmalılar və nə dərəcədə önəmlidir? Yəni valideyn diqqət çəksinmi bu məqama? Küçük yaşlarında olduğu zaman əslində valideyn belə bir şikayəti görürsə də bizdə belə bir durum var, keçər, gedər, hər hansı bir şişdi, əmələ gəlibdi, xeyir. Onun altında yatan böyük faktorlar da ola bilər. Çünki pediatr, hani küçük yaşlardakı uşaqlarda əmələ gələn, açığa çıxan bu durumlar iki qrup altında incələnir. Bir doğumdan öncəki durum, anne karnında olduğu zaman hamiləliyin 18-ci həftəsində özünü göstərən bir durum ki, daha annenin, hani valideynin bu durumdan xəbəri yoxdur. Uşaq doğulduqdan sonra bu durum gözlənilir. Bir də ki, 2 yaşından sonra, 2 yaşından 35 yaşına qədər özünü göstərən bir durum ola bilir. Yəni, necə olur 2 yaşdan 35 yaşa qədər? Müəyyən müddət özünü gizlədir. 18-ində də açığa çıxa bilir bu yaş durumu, bu limfa durumu. 30-unda da açığa çıxa bilir. Fərq yoxdur. Hamilə qadınlarımızın özəlliklə diqqət etməsi gərəkən bəslənmələridir, bol sıvı tükətmələridir ki, hər hansı bir limfa problemi olmasın ki, yarın öbür gün o uşaqlarda rüşeym inkişafı zamanı bu kimi problemlere yol açılmasın. Pediatr gruplarındaki şekilde incelenir. Bundan her zaman bahsedirik. Bunlar Milroys ve Meks hastalıklarıdır ki 0 ile 2 yaş arası, 2 yaşla 15 yaş arası açığa çıxan xəstəliklər. Uşaqlar gəldiyi zaman ilk öncə valideyninə soruşmuş olduğumuz sual bu olur. Qidalanması necədir? Nə yiyib, nə içir? Gün içərisində proteinli yiyecek tüketimi nə qədərdir? Su tüketimi nə qədər olur bu uşaqların? Və aktivliyi, günlük yaşamlarında deyək ki, uşaq daha hərəkətli olduğu zaman bəzi uşaqlar daha pasiv qalırlar. Çünki valideyn özü də bilmir səbəbi nədir. Altında yatan limfa problemindən də kaynaqlı ola bilər. Daha çox tənbəl demiş olduğumuz bir tabir var. Uşaq tənbəldir, bir yerdən qalxmaq istəmir, öz yaşıtları ilə oynamaq istəmir kimisindən, şikayətlərdən başvurulan olur. El arasında bu durumu yayındırırlar. Uşaqdır, biraz daha böyüyəndən sonra belki daha aktiv olar və s. kimi söyləntilər olur genəldə. Amma yaxşı olar ki, ilk başlarda belə bir durum açığa çıxdığı zaman bu xəstəliklərdən yəni geç olmadan həkimə gətirmələrini tavsiye edərik. Burada ekranda görünmüş olduğunuz görüntülər lenf ödəm hastasıdır. Bu yalnız böyük yaş grubu hastasında biz manuel lenf drenajı sonrasında bantlama metodları, həm kinezyo bantlar, həm onun dışında lenf sisteminə aid Azərbaycanda olmayan fərqli bandaj sistemidir ki, biz bunu bioloji təbabət klinikasına gətirmişiz. Bu üsullardan istifadə edirik. Bundan əlavə stokenet burada istifadə olunur. Görmüş olduğunuz kimi xəstənin əlinə keçirmiş olduğumuz material və bint şəklində elastik 150 çəkiş gücünə sahib olan sıxıcı bandajlardan, ondan sonra pambıq dəstəklərindən və s. kimi istifadə olunur. Nə üçün bu doktor? Çox maraqlıdır. Mən biz, burada damar sisteminin problemlərini xatırladım. Necə ki, orada coraplar və müxtəlif yəni damarı sıxmaq üçün, təzyiq eləmək üçün müxtəlif üsullar istifadə olunar. Buna bənzər bir şeydir mi? Bir növ onun kimidir, amma işləyişi daha fərqlidir. Çünki limfa özü çox daha fərqli. Bəli, bir bölüm olduğu üçün qan sistemindən biraz ayrılır ki, limfa niyə tıxanır, səbəbləri nələrdir? Demək olar ki, qana qarışan uzun zincirli yağ asidləri olur, kimyasal radikallar olur ki və enfeksiyonlar. Limfa bunları öz şeyində tutub zərərsizləşdirməyə çalışır. Yalnız limfa sisteminin axıcılığında problem olduğu zaman limfa öz funksiyasını yerinə yetirə bilmir, qana keçirə bilmir. Bu səfər həmin nahiyələrdə şişkinliklər əmələ gəlir. Bizim zaten mövzumuz hal-hazırda pediatr uşaqlar üzərində olan mövzudur. Bu durum uşaqlarda daha fazla görülür. Yalnız uşaqlarda şişdiyi zaman tək tərəfli şişmə çox nadirən görülür. Genəldə iki tərəfli, iki ayaq aynı anda şişir, barmaq uclarından başlayıb diz nahiyəsinə qədər və ya yenə əl barmağından başlayıb çiyin nahiyəsinə qədər iki tərəfli şiş gedir. Və bunun səbəbi nədir? Venöz, sol venöz açımızın tıxanı olması, sol venöz açı tıxalı olduğu durumlarda manuel lenf drenajını yönləndirmiş olduğumuz anastomoz alan demiş olduğumuz bir terim var. O ki bölgeler kasık bölgelerinde daha çok olur. Limfa düğünleri koltuk altı nahiyelerde çok olur ve burada tıxanma olduğu zaman limfa öz axarından, öz yolundan gedə bilmir. Hemen
nahiyelerde şişkinlikler əmələ gəlir. Siz bantlamayla onu məcburi mi göndərirsiniz? Bəli, bantlama üsulları müalicə kısmı olarak keçir, tedavi yöntəmi olarak keçir. Bu necə olur? Manuel lenf drenajı uygulandıqdan sonra xəstəyə anastomoz yolları qurulur, drenaj yönləndirilir. Yuxarı nahiyədə isə də sol venöz açıya, aşağı nahiyələrdədirsə də yenə hədəfimiz nədir? Sol venöz açıya ana damara göndərib onu bütün bədən boyunca limfa sistemində düzgün şəkildə paylanmasıdır o sıvının. Bəli. Bundan əlavə manuel lenf drenajı uygulamamız bitdikdən sonra xəstəyə bandajlama sisteminə keçirik ki, o sıvı bir daha geri qayıtmasın. Küçük yaş qruplarında bantlama biraz... Sanki suyu boşaltmasız, borunu sıxıb saxlayırsınız ki, geri su gəlməsin. Gəlməsin. Gəlmədiyi zaman qana qarışır zaten. Şişkinliklər azalmış olur, atılmış olur. Bu neçə müddət belə istifadə olunur? Məsələn, o bandajlar, sarğılar? Bandajlar ekstremite, vücud gövdəyə görə dəyişirdi. Üst qoldadırsa əgər, müalicə müddəti 21 günlə 30 gün arasında davam edir. Əgər alt ekstremitədirsə, bilirik gün ərzində daha çox biz ağırlığımızı alt bölgələrə verdiyimizə görə daha fazla stresə məruz qalırlar. Daha fazla toplanma, yığılma, sıvı, hər şey ayaqlarda olur. Ən basitindən hani belə örnek göstərsək, tək limfa üçün yox, böyrək problemlərində, ürək çatışmamazlığında və s. kimi problemlərdə yenə daha çox ayaqlarda şişkinliklər görülür. Travmalar və mikrotravmalar, dizdə hər hansı bir problemdə belə yenə ayaqda şişliklər əmələ gəlir. Normal bir burxulma zamanı, ayaq burxulmasında, yüksək topuqlu ayaqqabı geyildiyi zaman belə ayaqlarımızda şişkinliklər əmələ gəlir. Bunlar da nədir? Həmin sistemlərin durğunluq olduğunu göstərir. Limfadan kaynaqlı bir durğunluq. Demiş olduğum kimi, bandaj nə üçün istifadə edirik? O durğunluğu kapatmaq üçün bir nevi boru görevi görür. Sanki kranın başını çeviririk, tutup orada saxlayırıq ki, su öz axarından geri qayıtsın deyə, geri getsin deyə. Bundan əlavə müalicə üsullarından biz bioloji təbabətin alman preparatlarından da istifadə edirik ki, onlar limfa kanallarını açıcı yöndə, drenajı tənzimləyici yöndə, vücuda detoks etkisi oluşturacaq yöndə bu preparatlardan da istifadə oluruq ki, ikili şəkildə müalicə aparırıq ki, nəticə daha yüksək olsun və bu şəkildə yüksək nəticə əldə etmiş olduğumuz bir sürü xəstələrimiz var. Hatta çox gəldikləri zaman çox üzgün şəkildə, o diskomfort şəklindəki hər kəs soruşur, qolun niyə şişib, ayağın niyə şişib, burada nə kimi durumlar var, burada yatan travmalar daxil edə bilərik, böyrək çatışmamazlığı, ürək çatışmamazlığı, sinir problemləri və s. kimi durumlar, yanıqlar, radiasyon terapisinin hamısı limfa sisteminə zarar verir. Çünki doktor, limfa... çox maraqlıdır. Həqiqətən limfa sistemi çox möhtəşəm və maraqlı bir sistemdir və ölkəmizdə çox da məşhur olmayan bir sistemdir. Məsələn, qan damar desəz, insanlarda haradasa məlumat var, limfadan yoxdur. Məsələn, bəzi damar cərrahiyyəsindən sonra limfalar zədələnə bilir. Bəli. Bəzi əməliyyatlardan sonra limfalar, məsələn, liposakşında səhv eləmirəmsə, limfalar zədələnə bilir. Yəni, bir çox müdaxilələr var ki, orqanizmə, limfa sistemi oradan travma görür. Onu siz bərpa edə bilirsinizmi? Bərpası əgər gecikmiş şəkildə gəlirsə də biraz daha uzun müddətli olur. Amma əlbəttə ki, çarəsi var. Özəlliklə aparmış olduğumuz müalicə üsulları birə-bir xəstəyi iyiləşdirmək, maksimum performansının düzəldəcək günlük yaşam aktivitələrinə geri qaytaracaq şəkildə olur. Hal-hazırda Azərbaycanda limfa sisteminin probleminə yanaşma necədir, mən sizə deyim. Öncə bir yoxlanır, Doppler filan, hə, damarda problem varmı, çözdük, qaldırdıq bunu aradan, şiş yatmır. Limfadır, bizlik deyil. Yəni, yanaşma budur. İnsanlar gedir o şişə sanki bir təslim olur ki, hə, bu şişlə yaşamalıyam. Bəli, mən qeyd etmiş olduğum kimi Azərbaycanda Amerika Lenf Ödəm Akademiyasının vermiş olduğu bu sahə üzrə uzman olan mütəxəssis hal-hazırda mən olduğuma görə bir çox xəstələrimiz o şəkildə müraciət ediblər, ya biz ekran qarşısında izləyiblər, ya kimsə izləyib yaxınları önəribdir. Bu şəkildə gələnlər çox olur ki, doktor, qolum şişir, illərdir bu şiş davam edir. Mən hansı həkimə getmişəmsə, əməliyyat həkimə, müalicə həkimə, həmişə mənə bunu deyibdi. Biz sənin əməliyyatını etmişik, müalicəni etmişik, hə, limfaya bağlı bir şiş var, amma bunun da müalicəsi yoxdur deyə. Bunun müalicəsi var. Bunun müalicəsi Azərbaycana bir neçə aydır mənlə bərabər gəlibdi, onu da qeyd edeyim. Limfa sistemi karmaşıq bir sistemdir. İlk öncə xəstədən detaylı anamnez raporu aldıqdan sonra, hansı səbəbə bağlı olduğunu araşdırdıqdan sonra müalicəsi də hər insanda fərqli şəkildə aparılır, eyni üsulu izləmir. Bizim burada görüntülərdə göstərmiş olduğumuz kimi
yani ön kol manuel lenf drenajı uygulaması yapmış oluram burada hastaya. Mesela siz böyle bakıldığı zaman ekranda basit manuel el hareketleri olarak Bəli. Görünür. Ama hayır, bu öyle değil. Orada axan manuel lenf drenaj sıvısını hasta özü hissedir. Hissettiği zaman biz burada yönlendirme yaptığımızda sol venöz açı esas ana damarda sanki su damlası kimi içeriden hasta hissedir ki içeri bir şeyler damır. Bəli, su damlasının sesi kimi onu həmişə xəstə hiss eləyir. Bir de bundan başka əlin iç tərəfində tenar ve hipotenar bölgelerde de dərin əzələ grubu biraz daha dərin olduğu için burada da həmişə baskı uygulanır. Ve xəstə həmişə bunu deyir, sanki içərimdə bir iç tərəfdə, qol tərəfdə bir bulaq var ve kimsə bir damla damla su axıdır yuxarıya doğru. Həmişə belə hisslərdən bunu hiss eləyirlər. Hiss eləyə bilirlər. Amma belə monitor qarşısında olanda herkese basit maraqlıdır ki, necə bir durumdur, basit bir durumdur, ama çok karmaşık bir durumdur ki, her əzələ grubunun farklı yönlendirme şekilleri var ki, biz bunu skup yöntemi deyirik, manuel çevirme deyirik, dairesel çevirme deyirik vs. kimisinden hamısının tek tek adları ve her əzələ grubuna özgür yaklaşım tərzi var. Burada görmüş olduğumuz kimi lenf ödemde... Demek mayeni gönderdiniz mi? Dərhal başlayırsınız bantlamaya. Bantlama sistemine Aha. başlayırıq. Bəli, burada kineziband uygulaması göstereyim, tətbiq etmiş oluram xəstənin əlinə. Çünkü niye? Ön kısımda elde daha fazla el üstünde şişmeler olduğuna göre o ödemi atmakta yardımcı olur. Burada da %50'lik çekiş gücüne sahip bandajlardan istifadə olunur ki bunlar bizim klinikamızda, Bioloji Təbabət Klinikasında tətbiq olunur. Bu şekilde müalicə yöntemleri istifadə olunur. Ve bundan Doktor, bir de çok maraqlıdır. Remisiyası var mı xəstəliyin? Daha doğrusu belə deyim, geri dönüşleri sonra olur mu? Yani sakitleşme dönemi necədir? Geri dönüşleri var mı? Çok maraqlı. Çünkü limfa ile bir sistemdir ki, yani venöz damarlar ağlıma gəlir siz danışdıqca. Karmaşık bir yapıya sahibdir. Ondan dolayı elədir. Çok çətin bir sistemdir. Müalicəsi uzun müddətlidir. Remisiyası bəli var. Bu kişinin yaşam tərzinə, yaşam standart ve kalitesine bağlı olarak değişir. Biz buna bir şey deyə bilməliyik. Xəstəmiz gəldiyi gündə müayinəsi alınır, anamnezi alınır, tedavi programına karar verildikten sonra hem klinikamızda istifadə etmiş olduğumuz preparatlardan, hem de ki manuel lenf drenajı, Amerikan lenf ödəmi studiyasında almış olduğumuz eğitimle ikisini beraber ortaklaşa çalıştığımız zaman xəstə çok yaxşı bir şekilde ödəmləri azalmış. 3 aşaması, 4 aşaması var. Sonuncu aşaması stage 3'dür. Stage 3'dən stage 1'e kadar indirebilirik hastanı. Stage 0 zaten başlangıç aşamasıdır. Başlangıç aşamasında gecikmeler olduğu zaman stage 0'a inmesi biraz daha çetin olur bizim için. Remisiyası insanın insana göre değişir. Eğer çok ağır yük taşıyacaklarsa, ev işlerle meşgul olacaklarsa da ev hanımları için bu biraz daha çetin olur. Gedirlər, tedavi bitir, tedavi müddəti çok mutlu bir şekilde. 3 ay sonra başvuran xəstəmiz de olur. 6 ay sonra tekrardan yakınlaşıp destek alan xəstəmiz de olur. 1 il sonra gelenler de olur. Bu demiş olduğum kimi herkesin yaşam tərzinə göre değişir. Net bir standart yani, zaman vermek olmuş. Yani sonra insanın özünə qulluğuna bağlı bir şeydir. Yani bu xəstəlik geri gələcəyimi, nə formada sağalacaq, yani etdiyimiz müalicənin effekti necə qalacaq, deməli bu insanın, pasiyentin özünü daha çox bağlıdır. Daha çox bağlıdır. Qidalanma sözləklə çox önəmlidir. Proteinlə zəngin bir xəstəlik olduğuna görə hal-hazırda insanların çoxu, bilirsiniz, həkimə getmədən öncə əvvəlcə internetdə araşdırma edirlər ki, bu problemlərim var, məndə nə ola bilər və limfastaz və lenf ödəm problemləri olduğu zaman xəstə həmən yönlənir internetdən bir şeyler axtarmağa, çalışmağa. Aha, proteinlə zəngin bir xəstəlikdir, o zaman mən proteini kəsməm lazımdır, karbonhidrat bəslənməyə çalışım. Biz bunu kesinlikle yasaklayırıq, olmaz bu şekilde davranmaları. Normal protein ihtiyaçlarını günlük herkes alması lazımdır. Su ihtiyacını herkes alması lazımdır. Bu o demek değil ki, mende protein ve su miqdarı daha çoxdur, uzun zincirli yağ asitleri daha çoxdur, mən bu qidaların tüketimi dayandırım. Bizim belə bir yanaşmamız yoxdur. Biraz daha dikkat etmeleri lazımdır. Beslenmelerine, hayat tərzlerine, yani daha çox ağır şəraitdə işlerden kaçınmaları lazımdır. Yani sağalmak istəyirsiniz, rahat yaşamaq istəyirsinizsə bir qədər yani həkimin dedikləri ilə razılaşmalı olacaqsınız. Limfa sisteminin problemindən əziyyət çəkirsinizsə və təəssüflər olsun ki, bugün limfa sisteminin problemlərindən, əlamətlərindən əziyyət çəkən yetəri sayda insanlar var. Əgər sizə nəticə olaraq diaqnoz limfa sisteminin problemləri qoyulubsa, limfa sisteminizdəndir çəkdiyiniz bu əziyyətlər deyilibsə, Azərbaycanda müalicəsi var artıq, mütəxəssisi var artıq. Bu problemlə məşğul olurlar Bioloji Təbabət Klinikasındakı insanlar.
rahat yaşayabilsinler. Çünkü bundan əziyyət çəkən çox insan tanıyıram. Ayaqlar şişir, ömrü boyu insan bunu damarının probleminə bağlayır, böyrəyini araşdırır, ürəyini araşdırır. Yəni baxır ki, heç nə yoxdur, amma şiş də çəkilmir. Bizə gedib çatana gəlincəyə qədər xəstə bir sürü yerlərə başvurmuş olur. Hı -hı. Ürək cərrahiyyələrinə, damar cərrahisinə və deyəlim ki, mastektomi əməliyyatı keçiribsə də, xilas etmək üçün bəli bütün yöntəmlərdən ir. Ən son yorulmuş halda bizə gəlir o xəstə, artıq yorulmuş, yıpranmış, tükənmiş halda. Və biz əlimizdən gəldiyi qədər maksimal şəkildə o xəstələrə köməklik edib, müalicə sularını tətbiq edirik. Nəticədə mükəmməl olur. Çünki ikili şəkildə çalışırıq biz, həm bioloji təbabət ürünləri ilə, həm də ki... Doktor, maraqlıdır, müraciət edənlər arasında ən çox yaş, neçə yaş arası insanlardır? Yaş qrupları fərqli olur. Aha. Amma hal-hazırda klinikada çalışmış olduğum gündən bugünə qədər və Türkiyədə çalışmış olduğum zamanlarda da genelliklə bizə müraciət edən yaşla xəstələrin yaş ortalaması 33 yaşla 55 arası yaşları daha çoxdur. Özellikle xanım xəstələrimizə daha fazla yayılıbdır. Kişi xəstələrimiz olur, bunlar necə olur? Prostat kanseri sonrasında aşağı ətrafları şişkinliklər olursa, tıxanma olursa veya qaraciyər yağlanmasından sonra da bilirik, qaraciyər subkutaneous dokuda o piylərin sıxılmasını nəticəsində limfa damarları da sıxılmış olur. Bu səfər hər iki tərəflərdə simetrik görüntü, bir lipödəm demiş olduğumuz bir durum əmələ gəlir ki, bu da dünya klinisyenləri tarafından çox fazla bilinməyən bir durumdur ki, hər zaman qarışdırırlar lipödəmə, lenfostaz, limfostaz, lenfödəm tanısıyla hastanı yanlış şəkildə müalicə edirlər. Doğru qərar üçün gecikməmək lazımdır. Çünki belə bir durum var, erken tanı, həmişə erken prognoz tedavinin yarısı deməkdir, o müalicənin yarısı deməkdir gecikmədən gəlinirsə. Önceden müraciət olması təbii ki, bir de var ki, insanların yəni bu əlamətləri anlayıb da limfadan qaynaqlandığını bilsələr, çünki insanlar çox zaman bilmədikləri üçün səhv ünvanlara müraciət edirlər. Hətta bugün həkimlərimizdə də yəni bir mənalı deyil limfa sisteminə yanaşmalar, ciddi bir müalicəsi aparılmır, adətən limfadır sağalmır deyə ümitsizlik verirlər insanlara. Yəni görürsünüz ki, bu dünyada araşdırılan nə yaxşı ki, Türkiyədə və Azərbaycanda artıq ciddi araşdırılan, ciddi müalicəyə gətirilən və öyrənilməsini məsləhət bildikləri bir sahədir. Tip yerində saymır. Günü-gündən yenilikləri ilə və daha üst versiyaları ilə insanlara gəlir. Bugün limfa sisteminə əziyyət çəkən insanlara da artıq bu şad xəbərləri efirimiz vasitəsilə verə bilirik ki, Azərbaycanda limfa sisteminin hər hansı bir problemi varsa, bu sistemin hər hansı bir nahiyəsində şikayətlərdən əziyyət, xəstəlikdən və problemlərdən əziyyət çəkirsinizsə, bioloji təbabət klinikasında artıq müalicəsi var. Və necə aparılmasının da incəliklərini doktorumuz izah elədi. Haradasa müalicəsi, yenə deyirəm, venoz damarları müalicəsinə bənziyir. Yəni, orada da necə ki, bir yanaşmalar olur, orada da doktor məsələn deyir ki, nələrəsə diqqət eləməlisiniz, tutalım, idmanlarınız olmalıdır, yeməninizə diqqət eləyəcəksiniz, su içməniz və s. Və eyni zamanda da o bandajların istifadə olması. Bəli. Orada bir corablardırsa, burada da bandajlardır. Bandajlar. Təqribən bənziyir müalicə metodları. Bənzir, amma coraplar standart yapıda olduğu üçün o tam başqa bir şeydir. Bəli. Amma fərqli şəkildə yanaşma olur. Bunu daha sırf fərqli... siz özünüz müdaxilə edirsiniz? Biz özümüz müdaxilə edirik, biz özümüz tətbiq edirik. Bir də çox maraqlıdır. Bandajlar 21 gün ərzində qalır mı pasiyentin üzərində? Xeyr, pasiyent hər gün tədaviyə gəlir. 21 gün müddətində hər gün. Biz manuel lenf drenajını uyguladıqdan sonra sarmağa başlayırıq ki, bəli. Bəzi vücudun elə qısımları var ki, orada sərtləşmiş doku olur, fibroz doku, fibroz yapılar olur və mantar enfeksiyonu olur. Bu səfər xəstənin mantar enfeksiyonu olduğu zaman həm bizim, həm xəstənin işi çətinləşmiş olur. Öncə o mantarın sağalmasını... Göbələyin niyə yaranır, doktor? Çox maraqlıdır. Göbələyin yaranma səbəbləri getdikcə şişir, lenf sistemi artıq dışarıdan lipoherma demiş olduğumuz maddə axır. Yağ tər şəklində şəffaf dəri bir maddədir. Mı? Dəri çatlayır, pul-pul olur, tökülmə olur, şişkinliyə bağlı olaraq. Həmin yerdə də göbələklər göbələk enfeksiyonlar yaranmağa başlayır və bu da bizim işimizi iki qat zorlaşdırmış olur ki, öncə göbələyin müalicəsi aparılır, ondan sonra xəstəyə manuel lenf drenajı. Çünki o bölgə həmişə açıq qalması, havalanması lazımdır. Biz də manuel lenf drenajından sonra maye təkrardan orqana, həmin tərəfə qaçmasın deyə bandajlama metodu istifadə edirik. Üstü qapalı
bağlı olur. Bu durumda önce göbelek tedavisi müalicesi aparılmalıdır. Ondan sonra bandajlama metodu istifade olunur. Her nahiyeye, her probleme uygun olarak. Her nahiyeye, her probleme. Hatta insanlardan insanlara göre fark var. Bazı insanlarda fibroz doku demiş olduğumuz toxmada sertlik var. Bu bazılarına deltoid kasında bunu görebilirik. Bazılarına trisepsle görebilirik. Onun arka tarafındaki üç başlı əzələsinde. Bazılarında bisepsle görebilirik. Brachialiste vesaire kimi kas gruplarında fibroz doku oranı, yani sertleşmiş toxuma hem farklı şekildedir, hem genişliği farklıdır, hem de dağılma müddeti farklı olduğuna göre standart bir müalicə yöntemi olmur herkeste. Tam olarak fərdidir yani yanaşma. Bəli, tam her pasiyente farklı olur. Bundan əlavə bize daha çok başvuran insanlardan travmalar keçirmiş olanlar, yanıqlar keçirildiği zaman limfa çok ince bir yapıya sahiptir. Dər üzerinde yerleşir. Bizim manuel drenaj demiş olduğumuz o masaj yöntemi, texnik de o kadar asta bir şekilde toxunarak yönlendiren bir yöntemdir ki bazen hastalar bunu deyirlər ki doktor siz ettiğiniz zaman ben çok bir şey hissetmirəm, sanki sıvazlama hareketleri asan bir şekilde manuel sıvazlama hareketleri şeklinde gedirsiniz ama sıvıdan hissedirəm ki boğazımda ve iç organıma sanki yağmur damlası damlayıb kimi bir damlalar olur toxum. Doktor, ben bir daha masalı biyoloji təbabət klinikası barisinin tam aşaçımıza məlumat veririm. Yavaş yavaş vaxtımız yekunlaşır. Bilirsiniz, hələtlərinin birinci, ikinci, 5-ci günler Bakı Biyoloji Təbabət Klinikasının həkim briqadası Masallı Biyoloji Təbabət Klinikasına gedir. Nevropatolog, hepatolog, revmatolog, gastroenterolog, ginekolog, pediatr ve oftalmologlardan ibaret həkim briqadası Masallı Biyoloji Təbabət Klinikasında olur. Rahatlıqla qəbula yazıla bilərsiniz. Burada bilirsiniz ki, ən müasir avadanlıqlardan olan magnet rezonans tomografiya eyni zamanda cərrahiyyə şöbəsi tamlığıyla fəaliyyət göstərir. Bölgə üçün istifadə olunan naftalan ve naxçıvan dozu da ilk müalicə metodlarındandır. Biyoloji Təbabət Klinikası bütün bu şəraiti sizin için yaradır ki, sağlamlığınızın qeydinə daha rahat qala bilirsiniz. Öncələr, məsələn, paytaxta gəlməli olurdusa, indi bu kimi problemlərlə qarşılaşmırsınız. Təcili tibbi yardımına çağırış etmək üçün 05-311-0303 nömrəsini yığmaqla ətraflı məlumat əldə eləyə bilərsiniz, çağırışlar eləyə bilərsiniz. Klinikaya qəbula yazılmaq və həkimlər barəsində, eyni zamanda qiymətlərlə bağlı hər hansı bir sualınız varsa 025-215-50-89-215-55-38-055-532-89-88 nömrəsini yığa bilərsiniz. Və burada fəaliyyət göstərən iki uzman cərrahımız barəsində, Doktor Zümrüd Əliyeva ve Doktor Ayxan Abbası barəsində demək istəyirəm. Cərrahlarımız mədə bağırsaq, mədə və yoğun bağırsağın polipləri, hemoroid öd kisəsinin və öd yollarının xəstəlikləri, diafragma yırtığı qalxana bənzər vəzin xəstəlikləri ilə bağlı bütün cərrahi müdaxilələrə aparırlar. Təkcə iki cərrahımız deyil də burada cərrahiyyə şöbəsində çoxlu cərrahlarımız var. Cərrahlar fəaliyyət göstərir və ehtiyac olarsa Bakıdan da ezam olunurlar və masalaya getməli olarsınızsa yenə də klinikanın maşınla daşıması da sizin üçün təşkil olunacaq. Rəhbərliyə buradan salamlarımızı göndəririk və hər zaman peşə uğurları arz edirik. Doktor, sizə də təşəkkür edirik. Çox sağ olun gəldiyiniz üçün və verdiyiniz məlumatlar üçün. Biz ayrılan zaman yekunlaşır, yaşama gözəldir. Bugün də efirini belə yekunlaşdırır. Özünüzə yaxşı baxın və limfa sistemi ilə də bağlı hər hansı bir ciddi problemləriniz yaşanarsa, Bioloji Təbabət Klinikasının müalicəsi var. Unutmayın. Özünüzə və əzizlərinizə yaxşı baxın. Sağ olun.